Vaxtınız xeyir. Yanvarın 13-ü həftənin isə cümə gününə təsadüf edən problem verilişinin növbəti buraxılışında xoş gördük. Bizə ünvanladığınız şikayət məktubları əsasında komandamız tərəfindən hazırlanan reportajları bir qədər sonra sizə təqdim edəcəyik. Hələlik isə ünvanımızı xatırlatmaq istərdim. Nərimanov rayonu Əhməd Rəcəbli küçəsi 221, həmçinin bizim 055-510-0202 qaynar xəttimizlə də əlaqə saxlayaraq öz şikayətinizlə bölüşə bilərsiniz. Fövqəladə Hallar Nazirliyinin əməkdaşları tərəfindən Xəzər rayonu Binə qəsəbəsi Əli İsazadə küçəsində qanunsuz tikili aşkarlanıb. Müəyyən olunub ki, həmin qeyri-yaşayış obyekti müvafiq sənədlər olmadan tikilib. Şəhər salma və tikinti məcəlləsinin 95-ci maddəsinə uyğun olaraq həmin obyektin sökülməsi ilə bağlı qərar qəbul edilib və icrası həyata keçirilib. Xəzər rayonu Binə qəsəbə sakini Aytəkin Mustafayevanın etirazı qəsəbənin Əli İsazadə küçəsində Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğın Nəzarəti Xidməti və Tikintidə Təhlükəsizliyə Nəzarət Dövlət Agentliyi tərəfindən qeyri-qanuni inşa edilən obyektin sökündüsü zamanı yaşandı. Qanunsuz obyekt Xəzər rayonu icra hakimiyyətinin müraciəti əsasında Fövqəladə Hallar Nazirliyinin araşdırmaları nəticəsində aşkarlanıb. Müəyyən edilib ki, müvafiq icazə sənədi olmadan, torpaq sahəsi müvafiq qaydada sənədləşdirilmədən Əli İsazadə küçəsində ərazi zəbt edilib, qeyri-yaşayış obyektinin tikintisinə başlanılıb. Tikinti zamanı həmçinin ərazidəki yaşıllıqlar da nəzərə alınmayıb, çoxilli şam ağacı obyektin daxilində saxlanılıb. Qəsəbə sakininin etirazı da bir gecənin içində qanunsuz obyekt inşa edən Arzuman Talışov və Rüfət Quliyevə qarşı idi. Aytəkin Mustafayevanın sözlərinə görə yeni tikilən obyektin arxasında kafe var. Arzuman Talışov və Rüfət Quliyev kafenin fəaliyyətsizliyindən istifadə edərək təyinatı bəlli olmayan bu obyekti inşa edib. Vaxtında o obyekt icariyə verilib, orada sex olub, yəni ki, biz uşaq vaxtı orada işləmişik də sexdə, sonra oldu kafe oldu, ya da belə. Ya da bunlar olmayıblar da, bu haradasa 10 gündür, ya da ki, bir həftədir. Xeyr, gecə olub. Bu qeyri qanunudur, bilirsən bu nə deməkdir? Bu o deməkdir ki, mənim evimə kimsə gəlib yiyə durur. Başa düşürsən nə deməkdir? Onlar onun yiyəsi deyil, onlar sonradan gələndə heç bura saxlısı vətəndaşı deyil onlar. Gətirsin, göstərsin şəxsiyyət vəsiqəsini ki, mən buranın vətəndaşıyam. Təxminən bir saat öncə isə Arzuman Talışov və Rüfət Quliyev Fövqəladə Hallar Nazirliyinin əməkdaşlarına buranın illər öncə tikildiyini, indi isə yalnız təmir işləri aparıldığını deyirdi. Hərçənd suvağı qurumayan təməl eləcə də obyektin ümumi vəziyyəti məsələnin əksini sübut edirdi. Buna baxmayaraq adı çəkilən şəxslər söküntüyə mane olurdular. Obyektə dair sənətimiz 90 illik hamda nə sənətdir, məndə də o sənətmişəm. Ağacla bağlı, ağacla bağlı zəkin, ağac yerindədir. Mən ağacı heç bir ağacının ekologiyan balansında olan ağacdır. Mən onu kəssəm, dağıtsam, töksəm, onu birbaşa ekologiya gəlib, mən öz rəsmi şəkildə öz iradımı bildirə bilirəm. Hansı işi aparmışam mən? Mən iş aparmamışam, xanım. Mən sadəcə olaraq obyektimin üstünün şifrini dəyişmişəm, şifrindən damırdı. Və salam. Bu iddialara baxmayaraq, etirazlardan sonra sahibkarın qanunun tələbləri ilə barışmaqdan başqa çarəsi qalmadı və söküntünü özü həyata keçirdi. Onu da vurğulayım ki, qəsəbə sakinləri deyir ki, obyektin tikintisi dekabrın 31-i gecə saatlarında aparılıb. Ancaq hörmətli nümayəndələrimiz gəlibdir, bizə izah elədilər, indi məhkəməsiz də. İndi biz hər halda insanıq da, başa düşdük, nəzərə aldıq. Elə biləm, heç məhkəməyə ehtiyac yoxdur, yəni göz qabağındadır. İndi bizə izah elədilər, biz də başa düşdük də, sökürük. Nə eləmək olar? Qeyd edim ki, obyektin tikintisi zamanı yüngül konstruksiyadan istifadə edilib, həmçinin yanğın təhlükəsizliyi nəzərə alınmayıb.
Xəzər rayon üzrə hakimiyyəti müraciətinin nəticəsi olaraq tikinti təhlükəsizliyi nəzarət dövlət agentliyi tərəfindən Şəhərsalma tikinti məcəlləsinin 95-ci maddəsinə müvafiq olaraq obyektin sökülməsi ilə barədə qərar qəbul edilmiş və hal-hazırda da Xəzər rayon üzrə hakimiyyəti ilə birgə burada qərarın icrası ilə bağlı tədbirlərimizi həyata keçiririk. Ünvada aparılan tikinti işləri ilə bağlı Şəhərsalma tikinti məcəlləsinin tələbləri ilə bərabər olaraq mövcud qüvvədə olan yanğın təhlükəsizliyi tələbləri də pozulmuşdur və hal-hazırda bu ərazidə Fövqəladə Hallar Nazirliyinin yanğın nəzarəti dövlət xidmətinin əməkdaşı da iştirak edirlər. Onlar da bu məsələ ilə bağlı müvafiq qaydada qüvvədə olan qanunvericinin tələblərinə uyğun olaraq tikinti obyektinin inşa edilməsi ilə əlaqədar layihə sənədləri də müvafiq qaydada yanğın nəzarəti baxımından razılaşdırılmamışdır. Nəzərinizə çatdırım ki, Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğın Nəzarəti və Tikintidə Təhlükəsizliyə Nəzarət Dövlət Agentliyi tərəfindən Respublika ərazisində qanunsuz tikintilərlə bağlı birgə tədbirlər davam etdirilir. İndi təqdim edəcəyim reportajın qəhrəmanları həyatları hər an təhlükə ilə üz-üzə qalan uşaqlardır. Məktəbə təhsil almağa aparan yol onların gündəlik kabusuna çevrilib. Söhbət Quba şəhəri bir saylı məktəbin şagirdlərindən gedir. Onlar istəməsələr də hər gün məktəbin uçmaq üzrə olan hasarının yanından keçmək məcburiyyətindədirlər. Uçub dağılmaqda olan məktəb hasarı hamını həyəcanda saxlayır. İndən belə ümid yalnız məsul qurumların məsul şəxslərinədir. Şimal büromuzun müxbiri Rauf Əhmədov uşaqların həyəcan hisslərini paylaşıb. Hər gün bu yolla məktəbə gedən şagirdlərin həyatı təhlükədədir desək, hər halda yanılmarıq. Onlar istəməsələr də məktəbin uçmaq üzrə olan hasarının yanından keçmək məcburiyyətindədirlər. Quba şəhərinin Heydər Əliyev prospektində şəhər bir nömrəli orta məktəbinin qarşısında təhlükəli vəziyyət hökm sürür. Buna səbəb məktəbin illər öncə tikilən hasarının bugün qəzalı vəziyyətdə olmasıdır. Nəticədə hasar hər an uça bilər. Gündəlik bu yoldan istifadə edən məktəblilər qorxduqları üçün ərazidən ehtiyatla keçdiklərini bildirirlər. Biz həmişə buradan keçəndə qorxuruq. Buralar bir gün bizi başımıza aşa bilər bu zabor. Yəni bunu düzəltsinlər gərək. Hər an aşa bilər, biz məktəbə gəlirik, qorxuruq. Aşsa pis olacaq. Ehtiyatla keçsin? Hə. Bəziləri buradan keçmir, ona görə şeydir, təhlükəlidir. Mən həmişə buradan gələndə qorxuram. Zabor üstümüzə aşa bilər, çox qorxuldu. Xəstəxanada düşə bilərik. Bura hasarın demək olar ki, ən təhlükəli hissəsidir. Gördüyünüz kimi artıq daşlar da yerindən qopub, bu isə ondan xəbər verir ki, hasarın uçması sadəcə an məsələsidir. Mövcud vəziyyət valideynləri də ciddi şəkildə narahat edir. Onlar uzun zamandır yaşanan bu təhlükəli halın həll edilməsini istəyirlər. Bu məktəbin hasarı, qardaş, uçar, uçluq vəziyyətdədir, bütün partlayıb neçə yerdən. Divardan da ayrılıb, yarım metrədən yuxarı. Buradan məktəbə gidən uşaqlarımız var, nəvələrimiz var, balalarımız var. Onlar yıxılar, düşər üstlərinə. Bir buna əncam çəksinlər. Çoxdan belədir? İki ildən yuxarıdır. İki ildən yuxarıdır. Hələ gəlirlər, üstün bəziyirlər, gidirlər, onunla qutardı. Əladır, divarlar düzəlindir. Ancaq ki, hasar uçur. Uçub aralanıb oradan, yarım metrədən yuxarı aralanıb oradan. Bir buna əncam çəkən yoxdur. Burada hal-hazırda zabor çox pis vəziyyətdədir, hasar. Uşaqlar üçün, valideynlər üçün çox təhlükəlidir. Yəni, özümüz üçün də təhlükəlidir. Hal-hazırda yəni, bunu görürsünüz siz də ki, tam əyilib. Buradan keçən uşaqlar yazdıqdır. Yəni, onların üstünə düşsə, birbaşa təhlükədir bu. Hər an burada uçqun baş verə bilər. Uşaqlar, valideynlər üçün, həyat üçün təhlükə yarana bilər. Hər anda hər bir şey ola bilər burada. İstəyimiz odur ki, adiyyatı qurumlar bunlara baxsın, tədbir görsün, can üçün burada təhlükə yaranır. Yəni, uşaqlar burada ölə bilər, valideynlər, böyük insanlar keçəndə xəsarət ala bilər. Bunu tədbirin görsünlər, buranı təmir eləsinlər.
Yüzlərlə məktəblinin, eləcə də şəhər sakinlərinin qorxulu kabusuna çevrilən qəzalı hasarın nə zaman təmir ediləcəyini Quba rayon icra hakimiyyətindən öyrənməyə çalışdı. İcra hakimiyyəti başçısının birinci mavini, həmçinin rayon Fövqəladə Hallar Komissiyasının sədri Tariyel İbrahimov bildirdi ki, hasar məktəbə aid olduğu üçün təmir işlərini də Elm və Təhsil Nazirliyi həyata keçirməlidir. Bu dəfə eyni sualla Quba Xaçmaz Regional Təhsil İdarəsinə müraciət etdik. İdarədən kameramız qarşısına keçib söz deməyə ürək etməsələr də şifahi olaraq bildirildi ki, artıq Nazirliyin əsaslı tikinti və təchizat idarəsi tərəfindən problemin həlli üçün vəsait ayrılıb. Sadəcə hava şəraiti ilə bağlı tikinti işlərinə başlanılmayıb. Hava normallaşan kimi hasar sökülərək yenisi ilə əvəz olunacaq. Nə deyirik, tək verilən vəd reallığa çevrilsin. Biz isə problemin ciddiliyini nəzərə alaraq məsələni diqqətdə saxlayacağıq. Ümid edək ki, bizi indi izləyən aidiyyəti qurumların məsul şəxsləri Quba şəhəri Heydər Əliyev prospektində yerləşən bir sayılı məktəbin şagirdlərinin həyatına biganə qalmayacaq. Hasarın təmir bərpası həyata keçiriləcək və təhlükəli vəziyyət tezliklə aradan qaldırılacaq. Yollar dünyada çoxdur, sayı hesabı yoxdur. Bostan yolu, bağ yolu, aran yolu, dağ yolu. Uşaqlar üçün yazılmış yüzlərlə şeirin müəllifi Xanmana Əlibəylinin yol şeirindəndir bu misralar. Uşaqkən heç anlamazdıq ki, həqiqətən də yollar fərqlidir. Kimi hamar və rahat, kimisi isə nahamar və kələkötürlü yollarla addımlayır. Şirvan şəhərinin sakinləri də yollarının narahat olmasından şikayət edir. Bu da Şirvanın keçilməz küçələri. Bir abırçı hallardır. Bura Şirvan şəhəri yeni yaşaş masivində yerləşən Çingiz Mustafayev küçəsidir. Qaynar xəttimizə gələn video müraciət əsasında yolun bərbat halda olmasına şahid olduq. Sakinlər deyir ki, yolun üzərinə nə qədər öz vəsaitləri hesabına çıngıl töksələr də heç bir təsiri olmayıb. Soyuq aylarda yağıntılar düşən kimi yol palçıq altında qalır və sakinlər evlərindən çöləyə çıxa bilmirlər. Şikayətçilər həmçinin bildirir ki, bu küçəyə yaxın olan ərazilərdə təmir bərpa işləri aparılıb. Bu səbəbdən Çingiz Mustafayev küçəsinin sakinləri məcburiyyət qarşısına qalaraq alternativ yollardan istifadə etməyə məcbur qalırlar. Sakinlər qeyd edir ki, nəinki insanlar, onların idarə etdikləri avtomobillər də bu yoldan keçə bilmir. Video müraciətdə göründüyü kimi yolda çuxurların çox olmasından avtomobillərin detalları yararsız hala düşür. Onlar deyir ki, yolun bu vəziyyətdə olması maddi baxımdan da sakinlərə təsir edir. Videodan göründüyü kimi, hazırda qış ayları olduğu üçün yolun bir hissəsi buz bağlayıb, bir hissəsi palçıq altında qalıb. Uşaqdan böyüyə hər kəsin çətinlik çəkdiyi bu yoldan sakinlər dəfələrlə adiyyatı qurumlara məktublar ünvanlasalar da dəyişən heç bir şey yoxdur. Yay aylarında toz dumana bürünən, soyuq aylarda yağıntılar altında qalaraq yararsız hala düşən Çingiz Mustafayev küçəsinin yolunun taliyi ilə bağlı suallarımızı Şirvan şəhər icra hakimiyyətinə ünvanladıq. Qurum tərəfindən bildirildi ki, sözügedən küçə ilə bağlı təmir bərpa işləri keçən ilə nəzərdə tutulub. Yağıntıların düşmə səbəbindən təmir işləri dayandırılıb. Həmçinin qurum tərəfindən gələcək günlərdə havaların düzəlməsindən sonra yolun bərpa olunmasına başlanacağı qeyd olundu. Biz də ümid edirik ki, sakinlərin yol problemi tezliklə aradan qalxar və rahatlıqla insanlar küçədən keçə bilərlər. Verilişimizin 055-510-0202 qaynar xəttinə video görüntü ilə müraciət edən Yardımlı rayonu Çanaqbulaq kəndinin sakini Allahyar Tağıyevin şikayətini işıqlandıracağıq. Vətəndaş deyir ki, onun evi zəlzələ nəticəsində qəzalı vəziyyətə düşüb və ailə üzvlərinin həyatı təhlükə altındadır. Çarəni verilişimizə müraciət etməkdə görən sakinin istəyini Zeynəb Rövşən qızı ünvanlayıb aidiyyəti quruma. Yardımlı rayonu Çanaqbulaq kəndinin sakini Allahyar Tağıyev artıq uzun müddətdir ki, ev eşiyinin dərdinə düşüb. Belə ki, şikayətçinin sözlərinə görə onun evi 2019-cu ildə baş verən zəlzələ nəticəsində zərər görüb. Video müraciətlə qaynar xəttimizə ünvanlanan görüntülərdən də evin təhlükəli vəziyyətdə olduğu aydın görünür. Allahyar Tağıyev iddia edir ki, təbii fəlakətdən sonra divarlarda ciddi dərəcədə söküntülər meydana gəlib. Daha sonra yağan yağış, qar vəziyyəti daha da pisləşdirib. Onun sözlərinə görə aidiyyatı qurumlar tərəfindən evə baxış keçirilərək yaşayış üçün yararsız olduğu ilə bağlı rəy verilib. Evimlə əlaqələr olaraq
adiyyatı organlara müraciət eləmişəm, nəticəsiz qalıb. Odur ki, mənim haqq səsimə səs verir. Evinin təmir olunması veya yeniden tikilmesi için dəfələrlə aidiyyatı üzrə mektuplar yazan, şikayetler ünvanlayan Allahyar Tağıyev heç bir nəticə elde edə bilməyib. Çıxış yolunu bizə müraciət etməkdə görən şikayetçinin problemi ilə bağlı Yardımlı Rayon İcra Hakimiyyəti ilə əlaqə saxladıq. Bildirildi ki, sözü gedən evin qəzalı vəziyyətdə olması ilə bağlı 2018-ci ildə Rayon İcra Hakimiyyətinə müraciət daxil olub. Qurum tərəfindən baxış keçirildikdən sonra fərdi yaşayış evinin 1988-ci ildə bünövrəsinin butdaşdan, çiy kərpicdən, gil məhluldan, divarlarının isə müəyyən hissəsinin mişar daşından və yerli meşə materialından istifadə olunmaqla inşa edildiyi müəyyən edilib. Əlavə olaraq qeyd olundu ki, tikinti aparılarkən heç bir dəmir beton konstruksiyasından istifadə edilməyib və tikinti normalarına riayət olunmayıb. Yəni Allahyar Tağıyevin üzləşdiyi çətinlik zəlzələdən yox, yuxarıda qeyd olunan səbəblərdən qaynaqlanır. Yardımlı Rayon İcra Hakimiyyətindən həmçinin bildirildi ki, yaranan vəziyyət fövqəladə hal hesab edilməsə də, qurum tərəfindən Allahyar Tağıyevə bir neçə dəfə maddi yardım da olunub. Lakin bəhsi keçən evin bərpası dövlət qurumlarının öhdəliyində deyil. Yanvarın 13-ünə təsadüf edən görüşümüzü bitiririk. Nəinki yeni 2023-cü ildə ümumiyyətlə hər zaman problemlərdən uzaq olmanız diləyi ilə növbəti həftə görüşənə dək sağ olun, salamat qalın.